Rusiya Avropanın təzyiqlərinin arta bilməsindən narahatdır. Məhz bunun üçün Prezident Vladimir Putinin keçmiş Sovet lideri Yosif Stalinin taktikasından istifadə edə biləcəyi deyilir. Rusiyalı iqtisadçı Mikhail Khazinin sözlərinə görə Putin Stalinin 10 zərbə mexanizmindən yararlanacaq. Stalinin 10 zərbəsi 1944-cü ildə SSR silahlı qüvvələri tərəfindən Böyük Vətən müharibəsində həyata keçirilən geniş miqyaslı strateji hücum əməliyyatlarının ümumiləşdirilən adıdır. Müvafiq ideologiyaya əsasən bir il ərzində fərqli istiqamətlərdə əməliyyatlar planlaşdırılıb. 1944-cü ilin yanvarından tətbiqinə başlanılan bu taktika nəticəsində Sovet qoşunları məhvər dövlətlərini Sovet ərazisindən uzaqlaşdırıb və faşist Almaniyasının süqutu sürətlənib. Mikhail Khazin bildirir ki, Moskva hakimiyyəti Avropanın iqtisadi sistemindəki böhranın nə olduğunu yaxşı bilir. Elə bu faktoru nəzərə alaraq Rusiya sözügedən ölkələrin təsir imkanlarını zəifləmək üçün iqtisadi manevrlər edəcək. Bu isə Avropa ölkələrinin parçalanmasına rəvac verəcək. Zamanla bu ölkələrin iqtisadi sistemlərinin bir bütöv halında deyil, ayrı-ayrı hissələrə, klasterlərə parçalanacaq deyilir. Bundan başqa Avropaya sərhəd modelinin tətbiq edilə biləcəyinə dair iddialar da səsləndirilir. Bu model isə öz növbəsində Şərqi Avropa ölkələrinin böyük bir hissəsini tamamilə yararsız əraziyə çevirə bilər. Araşdırmalar isə göstərir ki, Avropa İttifaqı ilə Rusiya münasibətlərində iqtisadi sektor üzrə ciddi soyuqluq müşahidə olunur. Lakin bu, Rusiyanın 10 zərbə taktikasından istifadə edə biləcəyi anlamına gəlmir. Kremlin bugün Avropa ölkələrinə ciddi iqtisadi zərbə vura bilməsi üçün kifayət qədər imkanları yoxdur. Avropa İttifaqı hal-hazırda çox ciddi iqtisadi imkanlara malik olan bir beynəlxalq təşkilatdır və böyük bir iqtisadi potensialı var. Rusiyanın Avropa ölkələrinə qarşı gizli şəkildə və yaxud da lap açıq şəkildə hansısa prosesləri gerçəkləşdirə biləcəyini mən şübhə altına alıram. Rusiyanın bu imkanları yox dərəcəsindədir. Ümumiyyətlə götürdükdə isə Rusiyanın Avropa İttifaqı ilə münaqişə aparmaq imkanları o qədər də geniş deyil və əgər birbaşa Avropa İttifaqı ilə də münaqişə yaranarsa, Rusiyanın bundan qalib çıxacağı da şübhəli görünür. Analitiklər düşünür ki, Ukraynada apardığı müharibə səbəbindən Avropanın Rusiyaya kəskin sanksiyalar tətbiq etməsi əslində elə bu ölkələrin Kremldən iqtisadi baxımdan ayrılmaq istəməsi deməkdir. Bu isə hər ötən gün Rusiyanın iqtisadi təzyiq mexanizmlərinin azalması anlamına gəlir. Bu mənada siyasi şərhçilər Moskvanın müəyyən manevrlər hesabına Avropa İttifaqını öz təsir dairəsinə sala biləcəyi ilə bağlı fikirləri ideoloji təxribat adlandırırlar. Əslində gerçəklikdə isə zaten Qərb Rusiyadan uzaqlaşır. Rusiyanın əksinə özünü iqtisadi cəhətdən sıxır, əzir. Təbii ki, Stalin Avropanın siyasətinə təsir edə bildi. Amma hansısa iqtisadi möcüzələrlə, nə bilim, gedişlərlə deyil, sadəcə yox, Sovet ordusunun gücü ilə, güc faktoru ilə faşist Almaniyasını məğlub etdi, sonra da Avropaya girdi, Avropanın, Şərqi Avropanın bir çox dövlətlərini işğal altında saxladı, orada özünə uyğun rejimlər qurdu, komünist rejimlər qurdu. Yəni, Putinin də, Rusiyanın da qərbə iqtisadi təsir etmək mexanizmləri bugün həddindən çox məhdud. Avropa ölkələrinə zid hərəkət etməkdənsə Rusiyanın təşkilata yönəlik addımlarla çıxış edə biləcəyi də ehtimallar sırasındadır. Putin Ukrayna krizini önümüzdəki günlərdə çözə bilmək, daha barışçı bir görüntü ortaya qoya bilmək adına Avropa Birliyinin Ukrayna üzərindən Rusiyaya yapmış olduğu hamləleri bərtaraf edə bilmək və Avropaya daha samimi və daha hoşgörülü görünməklə ilgili değişik hamleler yapması beklenmektə. Putin'in bu hamlesiyle Avrupa Birliği yeni bir tarz geliştirebilir mi? Ukrayna-Rusya ilişkilerinde daha tarafsız bir moda geçebilir mi? Bu önümüzdeki günlerde en fazla tartışılacak konuların başında geliyor. Avrupa Birliği'nin Ukrayna konusundaki tavrını yumuşatmak isteyecek. Analitiklerin yanaşmasına göre Rusya'nın kıymetli təbii ehtiyatları olsa da artık Avropa bilerekten özünü həmin ehtiyatlardan məhrum ederek sığortalamış olur. Prognozlar Putin'in 10 zərbə taktikasından istifadə edebileceği ihtimalini sıfırlayır. Bu fikrin ideoloji təsir mexanizmi kimi istifadə edildiği bildirilir. Yaxın perspektiv üçün kollektiv Qərbin özünə uyğun bir rejimlə əməkdaşlıq etməkdə maraqlı olduğunu demək mümkündür.